Sana prezident, bu ölkənin rəhbəri sizsiniz, yoxsa Paşinyan, bu Ağdam məmurları sizi sayır, yoxsa yox? Ağdam rayonu 4 yol 1 qəsəbə sakini İbayev Səxavət 44 günlük müharibə zamanı düşmənin atdığı mərmilərə görə evinin yararsız hala düşdüyünü deyir. Artıq bir il vaxt keçməsinə baxmayaraq, hələ də yerli icra orqanlarının onun evini təmir etmədiyini deyən qəsəbə sakini ölkə rəhbərliyinə müraciət ünvanlayıb. 4 yol 1 qəsəbə sakini İbayev Səxavət, mən bu evlə bağlı müraciət edirəm. 44 günlük müharibə zamanı mərmi düşməsinin nəticəsində mənim evim dağılmışdı. Evimi gəlib yarımçıq, düzəldib yarımçıq qoş gediblər. Bununla bağlı dəfələrlə Vaqif Həsənova, icra başçısı, Ağdamın icra başçısı Vaqif Həsənova, Şəhər Salmanın texnozoru Siyalış müəllimə müraciət eləmişəm. İcra hakimiyyətinin mavinlərinə müraciət eləmişəm. Onlar hamısı bana deyir ki, sənin evini biz dağıtmamışıq. Paşinyan dağıdıb, get Paşinyana müraciət elə, gəlsin evini düzəlsinlər. Cənab Prezident, bununla bu məsələ ilə bağlı dəfələrlə sağ müraciət eləmişəm. Məni təhdid edirlər, məni hədəliyirlər. Mən başa düşmə bilmirəm, mən Paşinyana nəzər müraciət edeyim ki, gəlsin mənim evimi düzəlsin. Cənab Prezident, bu ölkənin rəhbəri sizsiniz, yoxsa Paşinyan, bu Ağdam məmurları sizi sayır, yoxsa yox? Sizə qarşı çox saymamazlıq edirlər. Mən qış düşüb, mən qalmışam çöllərdə. Keçən səfərdə məlumiyyət gəlir ki, Ağdam rayon məhkəməsinin hakimi Rafiq Məmmədov tərəfindən. Qazın pulun bir aya ödəməsən, qazını tutub kəsəcəyik. Məhkəmənin qərarından qazını kəsəcəyik. Mən qaz top atmışam, qaz dağıtmışam, ev dağıtmışam. Bunlar mənim başıma nə oynasın? Ağdam rayonunun məmurlarının özbaşınalığı çoxdur. Çox özbaşınalığı edirlər. Cəmaatı çox sıxırlar. Sizdən xahiş edirəm, bir köməkli edeyim bizə. Salmanın texnozoru Siyavuş müəllim, bir də Ağdam rayon icra hakimiyyətinin başçısı. Prezident evlərə ayırdığı pulu ikisi də əlbir olub yiyir. Mən də müraciət edirəm, deyir, keçən səfər müraciət elədim. Bizə neynədilər ki, indi neynəyələr. Öz də mənə hədə gəlirlər ki, bir də gedib şikayət eləsən, müraciət eləsən, sənə gəl hər yer, evdə yatdığın yerdə səni götürdürəcəyik. Mən neynəmişəm, mən evimi tələb edirəm, haqqımı tələb edirəm. Cənab Prezident, bu pulu siz bizə ev üçün ayırmışsınız, yoxsa bunların yeməyi üçün ayırmışsınız. Xahiş edirəm, Ağdam rayonunda özbaşınalıq gedir. Cənab Prezident, məni qəbul elə, mən bunların nə qədər özbaşına hərəkətləri varsa deyim, nə qədər özbaşınalıqları varsa deyim. Ağdam icra hakimiyyətidir, Ağdam prokurorluğudur, Ağdam məhkəməsidir. Hamısında özbaşınalıq gedir, Allaha and olsun. Sizdən xahiş edirəm, mənə tezliklə qəbul edəsiniz. Ağdam icra hakimiyyətinin başçısının qardaşı da Bakı Şəhər Hərbi Məhkəməsinin sədri də Hərif müəllim. Buradan Hərif müəllimə səslənirəm. Bu cəmaata, bu xalqa yazınız gəlsin. Xahiş edirəm sizdən. Sizin qardaşınız Ağdamı dağıdır. Bu vətəndaşları sürüncək qoyur. Mən buradan Azərbaycanın baş prokuroruna səslənirəm. Bu iş haqqında xahiş edirəm, bir araşdırma aparın, görün. Bu evlərə ayrılan pulları neyiniblər? Bir araşdırma aparın, çıxsın üzə görək mənim evimi niyə yarımçıq qoyublar? Qışdır, çöldə qalmışım. Xahiş edirəm, bu haqda bir köməkli edeyim mənə.